Daha Bir Görüş, Gaysim Halilov. Okutar, okutar. Yəqin razılaşarsınız ki, milli musiqi sənətimizin inkişafında müstəsna yer tutan çalğı alətlərindən biri, bəlkə də birincisi tardır. Onu müqəddəs çalğı aləti adlandırırlar. Tara olan böyük sevgi onun əbədi yaşarlığından soraq verir. Tarın səsi sanki bir ürək yanğısıdır. Adam bu səsi dinlədikdə istər-istəməz xəyal onu uzaqlara aparır. Bu həm də tarı məharətlə dinləndirən tarzənlərin peşəkarlığından irəli gəlir. Tar tarixin bütün mürəkkəb dönəmlərinin sınaqlarını, çətinliklərini bizimlə bərabər yaşayıb. Azərbaycan tar ifaçılığında adı hörmətlə çəkilən sənətkarlarımız çox olub və indi də var. Milli tar məktəbimizin Sadıqcan, Qurban Pirimov, Mirzə Mənsur, Əhməd Bakıxanov, Əhsən Dadaşov, Hacı Məmmədov kimi böyük ustadlar olub. Sevindirici haldır ki, bugün bu böyük ustadların yolunu layiqincə davam etdirən, özlərindən sonra yeni ardıcıllar yetişdirən sənətkarlarımız var. Bu isə o deməkdir ki, ulu tarımız həmişə yaşayacaq. Milli musiqimizin tarixin yaddaşında yaşaması onu gənc nəslə sevdirən sənətkarlardan daha çox asılıdır. Onlardan biri Tarzən, Göyçay Musiqi Məktəbinin direktoru, sənətini şöhrətindən uca tutan Rövşən Zamanovla üzbəüzük. Rövşən Bey, hoş gəlmişsiniz. Hoş günüzə gəlir. Sözün düzü, şəhərdə yaşayan, şəhərdə olan sənətkarlarımızla daha mütəmadi görüşürük, daha çox görüşlərimiz olur. Amma bölgələrimizdə yaşayanlarla görüşlərimiz azdır. İndi bax, həmin fürsət bizim əlimizə düşüb. Göyçayda nə var, nə yox? Şükür olsun Allaha, sağlıq, salamatçılıqdır 7 ildən sonra. Düzdür, 7 il bundan əvvəl görüşdük. Yenə görüşdük. Salamatçılıqdır, şükür Allah, hər şey öz qaydasındadır. Rövşən müəllim vaxtı ilə ailə ənənələrini, həm də bölgələrdə elə sənəti yaşatmaq üçün dostların təkidlərinə də baxmayaraq qayıdıb Göyçaya və elə fəaliyyətini orada davam elətdirib. Bu da yəqin bir ilahi qismətdir. Ola bilsin ki, doğma Göyçayımıza, yaşadığım şəhərə bağlılıqla bağlıdır. İndi tarixdə də belə şeylər olub. Əyalətdə də yaşayan şairlərimiz, incisənət xadimləri zaman-zaman olub. Mənim də yəqin ki, Allahın qismətindən talihimə Göyçədə yaşayıb yaratmaq nəsib olub. Bəli, bölgə, kənd, rayon tarixən şəhərdən geri qalır. Amma elə cəhətlərdən irəli gedir ki, onları nə satın almaq olmaz, geri qaytarmaq olmaz. Məsələn, şəhərlərdə insan daha çox karyera qura bilir, daha çox tanına bilir, yəni sənət adamlarından söhbət gedir. Amma bir neçə ildən sonra baxır ki, itirdikləri daha çox olub. Çünki elə bölgənin ab-havası, insanlarla ünsiyyət, qohum-əqraba, bax, bunlar əvəz olunmazdır, insan üçün vacib olanlardır. Onu şəhərdə itirirsən, tapmırsan. Çünki şəhərdə heç qonşunu da görmürsən, nəinki qohum-əqrabanı. Dişat xan, sözünüzdə çox böyük həqiqət var. Şəhər böyükdür, tanışlar, bilişlər istədikləri vaxtda təmasda ola bilmirlər. Amma rayon, kənd belədir ki, qohumla, əqrabinlə, istədiklərindən gündə də olmasa gün aşıra görüşürsən, ünsiyyətdə olursan, Peyğəmbər əleyhissəlamın belə bir kəlamı var. Deyir, imkan varsa qohumlarınızla, əqrəbələrinizlə, yaxınlarınızla gündə görüşün. Gündə olmasa gün aşırı görüşün. Gün aşırı olmasa həftədə görüşün, həftədə olmasa ayda görüşün. Yəni bu ona gətirir ki, insanlarla yaxından təmasda olmaq həm qohumluq ənənələrin, həm qonşuluq ənənələrin, həm dostluğu bir-birinə yaxınlaşdırır. Bu sizin dediyiniz sadə bir həqiqətdir ki, buna razılaşmaq lazımdır. Elədir. Amma hərdən bir geriyə baxanda düşünmürsünüzmü ki, mən də Bakıda olsaydım, hansısa ideyaları irəli çəkərdim? Düzdür, sizin yaşadığınız yerdə də Göyçayda da az iş görməmisiniz. Əsla heyfsilənmirəm. Səbəb nədən ibarətdir? Əvvəla Bakı ilə Göyçayın arası çox uzun bir məsafədir. İstədiyində gəlib gedirsiniz. İstədiyimiz vaxt gəlib gedirik və dostlarımla, köhnə dostlarımla, indi sonra qazanmış dostlarla əlaqəmizi itirməmişik. Həm də bugünkü gündə texnikanın inkişafı, o qədər insanları bir-birinə yaxınlaşdırıb, o qədər dünya kiçilib ki, Bakıya, Moskvaya, başqa şəhərə getməyə də ehtiyac yoxdur. Əgər insan istədiyi sənətini elə yaşadığı əyalətdə, kənddə də inkişaf elətdirə bilər. O cümlədən mən də istəmişəm ki, əsl musiqini yaşadığım şəhərdə təbliğ eləyim. İndi nə qədər bacarmışamsa onu göçərlər bilər, yaxın insanlar bilər. Təəssüfüm yoxdur ki, mən Bakıda yaşamamışam.
Bir vaxtlar böyük ifaçımız, böyük sənətkarımız Şövkət Ələkbərova Göyçayda olanda o vaxt onu müşayiət eləmişsiniz. Alqışlananda o deyib ki, siz məni yox, bax bu cavan oğlanı, cavan Tarzəni alqışlayın. Tarixi yada salırsınız, elə bilirəm ki, bu dünənlərim olur. Deməli, Mədəniyyət Şöbəsinin müdürüdür, dedi, bəs Şövkət xanım qonaq gəlib, bəs ifası olacaq. Belə fikirləşdi ki, bu işi sən bacararsın. Görüşdü Şövkət xanımla, Allah onu qəni-qəni rəhmət eləsin. İndi musiqiçilərdən Şövkət xanımı bizim yaş nəslindən tanımayanlar yox idi ki. Sadəcə olaraq mən onunla Bakıda görüşməmişdim. Amma həmişə onun sənətinə qibdə eləyirdim, hörmətinə yanaşırdım. ASTV-də mən onu görmüşdüm. O vaxtı bizi televiziyaya çəkilişə çağırmışdılar. Biz aşağıda foyədə durmuşduq. Şövkət xanım ikinci mərtəbəyə çıxanda rəhmətlik Gülarə Əliyevə ilə bunlar görüşdülər və öpüşdülər. Bak, indi kimi yadımdadır. Və mən onu yadına saldım ki, dedim Şövkət xanım, sizi bütün respublika, bütün dünya tanıyır, amma mən də sizlə qiyabı dosta tanışam və sizi müşahidə edən mənim dostum Mahmud Əliyevdir. Mahmud Əliyevlə bir vaxtı biz təhsil almışıq. Dedi, hə, tanıyıram, lap yaxşı. Yavaş-yavaş söhbətimiz istiləşdi və dedi ki, mən müşahidə edə bilərsəm mi? Dedim ki, Şövkət xanım, çalışarıq. Dərələri biz ifa eləməli olduq. Biraz tanallığı, deməli, Do kökündən dedi, dedim ki, Şövkət xanım, biraz zil olmaz ki, bir zarafat elədi. Dedi, ələ baxarıq görək ki, zildir yoxsa bəmdir, səhniyə çıxdıq. Doğrudan da çox mənim həyatımda yadda qalan bir səhifə olub və ortada o imkan verdi, mən onu muğam müşahidə elədim. Respublikanın xalq artisti, tanınmış bir musiqiçi təsadüfən gəlir rayona və ansambl yerində müşahidçi, yerində onu müşahidə eləyir, baxdı və üzünü bədahətdən zamata zala çevirdi. Dedi, niyə bu cavan oğlanı alqışlamırsınız? Bax, indiki kimi, yəni o məqamı indi siz vurğuladınız, sözün əsl mənasında mənim həyatımda iz bıraxan bir hadisə olmuşdur. Amma siz hər halda gözdən, könüldən İraqda deyilsiniz. Göyçaydakı tədbirlər barədə danışacağıq, rayonun bütün tədbirlərində iştirak edirsiniz o öz yerində. Buradan da əlaqələriniz var, yaradıcılıq əlaqələrini itirmirsiniz. Bəli. Sənətdən daha üstün tutuz gənc nəsli yetişdirməyi. Bəli. Bu da çox böyük missiyadır. Dişad xanım, deməli, məndən əvvəlki məktəbin rəhbərliyi də mənim müəllimim olub, Nizami Rəhmədə. O da, belə deyək də, küləyin vurub sahilə saldığı sənətkarlardan olub. Çox böyük musiqiçi idi. Cahangir Cahangirovun ansamblında ifa eləmişdi. Yəni, çox savadlı bir insan idi. O da yaxşı ənənə qoydu. Və mən o ənənəni ondan qəbul elədim. Mən deyim ki, məktəbə direktor olduğum vaxtdan tar əlimdən düşməyib. Yəni, bugünkü günə kimi. Belə başa düşürəm ki, gənclər üçün stimuldur. Kollektiv üçün, müəllimlər üçün. Hətta hərdən birdən etiraf edirlər ki, valla biz tarı sevmirdik, siz bizə tarı sevdirdiniz. Bununla da fəxr edirəm ki, insanlara əgər bir mənəvi zövq verə bilmişəmsə, ulu tarımızı, cəmatımıza, xalqımıza sevdirə bilmişəmsə, nə xoş.
Daha bir görüş. Məktəbinizdən çıxan yetirmələrinizdən uğur qazanan adlı sanlı peşəkar tarla və yaxud da digər alətlərlə məşğul olanlar varmı? Mənim sırf tam yetişdirdiyim bildiklerimi hamısını ona ötürdüyüm bəstəkardır. Vasifət Gözəlov. Tarı çox gözəl bilir. İndi yenə çalmağa başlayıb o vaxtı. Gözəl tar çalırdı. Mən nə bildimsə ona öyrətdim. İndi gənclərimiz çoxdur. Çox sahənin arxasından getmədilər. Məktəbə rəhbər elədim dördə. Çox gənclər yetişib. Gənc nəsildə musiqi zövqünün aşılanması özü də böyük işdir. Şübhəsiz. Tarixi yaşadır, həm insanın özünü formalaşdırır, həm dünya görüşünü artırır. Yəni musiqi sadəcə musiqi deyil axı. Elədir. 2008-ci ildən indiyə kimi sənətlərini sevib musiqi arxası zəngədən şagirdlərimizin sayı bəlkə 100-dən yuxarıdır. Musiqi kollecində bitirənlərimiz çoxdur, Milli Konservatoriyada bitirənlərimiz çoxdur, beynəlxalq müsabiqə laureatları var, şagirdlərimiz, Musiqi Akademiyasının məzunları var, yəni məktəbimizin yetişdirmələridir. Onu da vurğulamaq istəyirəm ki, çox güclü, çox təcrübəli müəllimlərimiz işləyir. Gənc nəsildə onlara baxıb bu ənənəni davam elətdirirlər. Çox fəxr eləyirəm ki, Respublikada keçirilən müsabiqələrdə çox müvəffəqiyyətlə iştirak edən şagirdlərimiz var. Adlı sanlı, yəni məktəbimizin dəsxətdə orada görsənir. Hərdən birdən qonşu rayonlardan olan tanışlarımız deyir ki, bizə siz çıxıb keçsəydiniz, bəlkə də bizə də bir növbə gəlib çatardı. Təbii ki, bu zarafatdır. İndi qonşu rayonlarımızın da yaxşı fəaliyyət göstərən məktəblər var, dostluq edirik yollarla. Şagirdlərimiz çoxdur, fəxr edirəm onların. Tədbirlərdən bayaqları söz açmaq istədik. Elə keçən həftə də biz sizdən əlaqə saxlayanı dediniz ki, Göyçədə mötəbər tədbir var, mən mütləq iştirak eləməliyəm. Tədbirlərdə hamısında iştirak eləyiş demək olar ki, çünki biz sosial şəbəkədə həm də dostluqdayıq, baxıram sizin tədbirlərə də, keçirdiyiniz mərasimlərə də hamısına. Əgər insan bir sənətini sevirsə, ona bağlı olur. Mən elə bilirəm ki, tar sinəmdə olanda böyük bir ordunun generalıyım. Bax, o dərəcədə mən alətə bağlıyım. İndi bilmirəm, düzgün əlaqələndirdim, yoxsa yox. Elə bilirəm ki, o tar mənim sinəmdə olanda Azərbaycan xalqı mənim arxamdadır. Xalqın böyüklüyü, ululuğu, onun keçmiş tarixi, mədəniyyəti hamısı o alətdə ehtiva olunub. Mən də onun bir daşıyıcısı kimi onunla fəxr edirəm və həyatımı da tarsız təsəvvür edirəm. Thank you.
bir ötənlərə də qayıdaq yenidən. Sizin nəsil nümayəndələrinin arasında, yəni o illərdə professional musiqiyə gedənlər az idi. Başqa sahələri daha çox üst tuturdular. Musiqi ilə məşğul olanlar çox idi əslində, amma özləri üçün, zövq üçün. Peşəkar musiqiyə gedənlər az idi və milli alətlərə gedənlər az idi. Tardı, kamançadı. Siz o seçilənlərdənsiz, peşəkarcasına getmisiniz. Amma yaxşı da piyano çalırsınız, onu da deyək. Yəni, əvvəl piyanodan başladınız, sonra tara gəldiniz, yoxsa tardan piyanonu öyrəndiniz? Valla, Dişat xanım, bu siz mənə yenə tarixə çəkdiniz. Deməli, o vaxtı, Allah keçənlərə rəhmət eləsin, mənim əmim musiqiylə maraqlanırdı, mənim tərbiyəmlə də məşğul olub. Subay vaxtına düşmüşəm, yəni nənəmlə bir yerdə olublar, məni o tərbiyə eləyib, dərs nizam intizamıma çox ciddi nəzarət eləyib və musiqiyə də onun istəyi ilə getmişəm. Bu özü tar ifa etmək istəyib və mən ardısa bir küncdə köhnə tar tapdım, o simiz adı yox idi, indi çoxdan o istəyib ki, o da ifa eləsin. Yəqin ki, belə başa düşürəm ki, öz arzularını həyata keçirmək üçün məni görüb və məni apardı musiqi məktəbinə. Belə deyək də, onun istəyi ilə olub, amma özümdə də yəqin ki, nəsə maraq olub ki, bu gəlib bu yeri satıb. Musiqi məktəbinə getməmişdən də qabaq elə bir ağac tapırdım, ona simlər quraşdırırdım. Təsəvvür edirdim ki, yəni bu bir musiqi alətidir və bir haşiyə çıxacam. Bu yaxınlarda inanın ki, köyrəldim. Tar şöbəsinə qəbul olmaq istəyən bir uşaq gəldi. Gördüm ki, uşaq maşallah belə diridir. Musiqiyə, yəni incəsənətə çox uyğun bir, onun fizanomik cəhətdən də çox uyğundur. Və anası onun telefonunda video çax göstərməli ki, uşaq orada həmin mənim uşaqlıq vaxtı bir ağacda deməli simləri quraşdırıb və orada ifa eləməyə mənə göstərdi. Mən gördüm ki, elə bir ki, mənim həyatım təzədən təkrarlandı və uşağı açıq quzaqladım, öpdüm və uşaq da imtahanla müvəffəqiyyətlə keçdi və biz ona... Yəqin nəsə çıxacaq onlar uşaq. Mən belə zənn edirəm ki, indi desəm ki, bəlkə də bunu efirdə deməyim, nə dərəcədə düzdür, nə dərəcədə düzdür və mən ona sevindiyimdən bir tar da hədiyə elədim. Ay, nə gözəl. Tar hədiyə elədim, valideynə dedim ki, nə qədər mən burada işləyirəm, canım sağdır, bu uşağın tədrisi ilə, təlimi ilə özüm məşğul olacağım. O içdən gəlir, onun ürəyindən gəlir ki, görün nə qədər istəyir bu aləti. Daha bir görüş.
Rəşad müəllim, o ibtidai aləti demirəm ilk dəfə özünüz düzəltdiyiniz. Sonra ilk tarınızı saxlamamısınız ki? Bəzən görürsünüz saxlayanlar olur. Çox tarlar o vaxtdan sonra dəyişib. Birinci... Yox, kimsə yadigar kimi saxlayır ilk aləti. Yox, o vaxtda elə bir tarım olmayıb. Yəni, tarlar böyüdükcə, fizioloji cəhətdən də böyüdükcə o tarlar kiçik olduğuna görə biz tarları dəyişməli olduq. Mənim demək olar ki, yaxşı tarım indiyə kimi bir... 5 ildir mənim əlimdə yaxşı alət var. İnanın ki, bax, o qədər alətlər hədiyə eləmişəm, tövsiyə eləmişəm şagirdlərimdə, o qədər gözəl alətlər çıxıb ki. Amma özüm həmişə alət cəhətdən əziyyət çəkmişəm. Allaha şükür ki... Əlinizə yaxın olmayıb, hə? Yaxın olmayıb. Allaha şükür ki, axır bir neçə ildir ürəyim istəyən tar var, amma indi yenə də axtarıram. Etiraf edirəm ki, yenə yaxşı alət axtarıram. Tək təfasız ürəyinizcə olanı. Siz o tələbəlik illərində artıq ali məktəbi qutarıb, konservatoriyanı qutarıb, rayona üz tuturdunuz. Daha çox Möhlət müəllimin çıxışı yadımdadır ötən verilişimizdən. Dedi ki, hamımız qarşısını almağa çalışdıq ki, getmə. Üç dost olmuşuq. Yəni, indi taleyin qismətidir də. Taleyin qismət elədi. Onlar Bakıda qalası oldular mən. Rayona getdim. Sonra hərbiyə getdim. Hərbi xidmətimi keçirdim. Müəyyən vaxt keçdi. Sonra ailə qurdum. Ona görə də mən biraz şəhərdən, belə deyək də, məsafə uzaqlaşmağa başladı. Sonra konservatoriya qəbul oldum. Biraz mən də gec oldu. Çünki o vaxt gündüz şöbəsində oxumağım biraz çətin idi. Ailə qurmuşdum, övladlar dünyaya gəlmişdi. Əlverişli şərait oldu, 82-ci ildə mən konservatoriyaya qəbul oldum. Və xoşbəxtçilikdən də Allahın yanında ki, qismətiymiş, böyük bir sənətkarın tələbəsi olmaq mənə müəssər oldu. Ramiz Quliyevlə. Açığı mənim öz istəyimlə oldu. Baş elədim ki, Ramiz müəllim, mən də o yaşlıyam ki, mən çox istəyərdim ki, sizin əlinizdən təhsil alım. O da etiraz eləmədi. 5 il, yəni onun sinifində təhsil aldım. Bugünkü gündə də əlaqələrimiz, münasibətlərimiz öz yerindədir. Və bir şey də vurğulayım ki, ustadım İlxan Müzəffərova da buradan salamlarımı göndərirəm. Deyəsən, İlxan müəllim barəsində Rəfail müəllimin bir verilişi olub, radio verilişi. Orada mənim adımı vurğulamışdı, istədiyi tələbələrindən biri kimi. İndi də yaşayır, Allah ona xeyir ömür versin. Böyük mənim üçün... baza təməli qoymuşdum muğam sahəsində və Allahın qismətindən gəldim konservatoriyada böyük bir sənətkarın əlindən dərs aldım. Buna görə də Tanrıya çox şükür eləyirəm. Ramiz müəllim çox böyük, böyük sənətkardır, böyük də şəxsiyyətdir. Mənim həyatımda deyərəm ki, ikinci dönəm onun mənə dərs verməsi, onunla təmasda olmağım, sənətdən başqa müəyyən səhnə qabiliyyətləri, səhnə davranışı, tarla söhbət eləməyi Ramiz müəllim mənə öyrətdi. Bax, mən bunu burdan səmimi deyirəm. Daha bir görüş. Müəllimlərimə, qalana İlxan müəllimə çox minnətdaram ki, muğamın sirləri mənə öyrətdi. Amma Ramiz müəllim mənə musiqinin genişliyini elə bir ki, o dəriyə qolundan tutub mənə özündən apardı. Vaxtaşırıq, görüşürük, bir 7-8 yaş fərq var, amma həmişə ona bir axsaqal kimi qəbul edirəm. Allah ona xeyri ömür versin. Azərbaycan tarını, böyük orkestrlərlə dünyada onu göstərməsi bu hər adama da müəssər olan şeydir. Sonra Ramiz müəllim
çok zahmetkeş bir insandı. Yine tar elinde, kitapları... Həmşi, o həvəsdir. Həvəs ondadır ve beni herden birden böyle yaxşı cahitden biraz danlayırdı ki, deyanmaq olmaz. Yox, öyle yeri de var. Ayrı Öşen müəllim, solo kariyeranızı çok lenk gedir. Bak, güzel ifalarınız, övladınız Mürsel, görsünüz kamerayla çekir onu. Sosial şəbəkələrde görürük. Ama nesil böyle tam ciddiyyatla üstüne düşmürsünüz solo kariyeranı. Mənim bir yaralı yerimi siz toxunursunuz. Evvela kollektivə rəhbəri eləyirəm, rəhbəri ilə ifaçılıq. O biraz... pedagoji tərəf daha çox üstünlük təşkil eləyir. Çox təşkil eləyir, amma istəyirəm, ürəyim istəyir ki, yeni yazılar eləyim, çox konsertlərdə iştirak eləyim. Pandemiyada ortaya düşəndən sonra musiqimizə də çox böyük zərbə oldu. Elədir, sənətə çox zərbə oldu. Allahdan xeyrisi, yəqin ki, çalışarıq, çox arzum var ki, Azərbaycan Radiosunun xalq çalğı alətləri orkestri ilə, simfonik orkestri ilə, onlarla səs yazıları eləmək istəyərdim. Qismət olsun, hə? Allah qismət eləsin, yəni mən hazıram. Yəni Azıxan Məmmədovun konsertlərini istəyərdim, ifa eləyəm. Böyük bəstəkarlarımızın tarçın yazığı əsərləri ifa eləməyə. Yəni məşğul oluram sadəcə olaraq, indi fürsət olmalıdır ki, mən onlarla ifa eləyəm. Pedagoji fəaliyyətin özü də vacib şərtdir. Kimlərsə yetişdirmək, kimlərsə həyata bəlkə də vəsiqə vermək, bu özü də şərtdir. Yəqin yaxşı xatırlayırsınız. Nərman Əliyev gözəl də pedagoq olub. Baxırsınız, kimi dindirirsiniz? Hamı deyir ki, Nərman müəllimin yetirməsiyəm, tələbəsiyəm. Amma Nərman müəllimin özü də belə siz deyən solo kariyerasını çox uğurla inkişaf elətdirməyib. Yəni, oxuyub, tanınıb. Ancaq pedagoji tərəfi daha çox üstünlük təşkil edib. Dişil xanım, desəm ki, elə mən özüm də Nərman müəllimin tələbəsiyəm. Sizə deyəcəksiniz ki, nə oldu, tar hara, piyanina hara, Nərman müəllim hara. Elxan müəllim onun sinifində konsertmeysteri çalışırdı. Elxan müəllim Suraxanda yaşayır. Mən bir iki il keçəndən sonra hiss elədim ki, Elxan müəllim mənim ifalarımdan razıdır. Fürsət düşəndə deyirdi ki, Rövşən, taru götür, gəl. Mən biraz tez gedim, sən müşahidçi kimi orada Nərman müəllimin sinifində oturub müşahidə edərsən. Allah rəhmət eləsin, çox səmimi bir insan idi. Görürdüm ki, istilik göstərir, bilmədiklərimi öyrədir. Ola bilsin ki, nəyəsə müşahidə düz olmurdusa, çalışırdı ki, yəni mənə istiqamət göstərsən. Böyük pedagog idi, siz Şuskidən baxın ki, doğrudan da o nə qədər xalqın inkişaf eləməsini, bu musiqi təhsilinin inkişafına nə qədər böyük önəm verən bir insan idi ki, Seyid Şuşinski də öz həyətində ev tikibmiş ki, orada yaşasın və orada musiqi məktəbində də dərs desin ki, bu yetirmələr üçündür, yetişdirmək üçündür gənc nəsli. Bax, indiki kimi yadımdadır onun Seyid Şuşinski barədə olan təəssüratları, Seyid müəllimin böyüklüyündən belə bir söhbəti indiki xatırlayıram. Dedi, bir gün ağa dedi ki, Nərman, bir toya gedəcəyik. Mən də dedi, onun bir cavan uşaq, onu müşahid elədim. Getdi o vaxtda Aşıq Şakir Hacıyevin populyar olan bir vaxtı. Bakı kəndlərdə özünüz bilirsiniz ki, deyərdim ki, musiqinin akademiyası elə Bakı kəndləri olub. Getdik, gördük ki, cəmaat meydanı alıb Aşıq Şakir əlinə. Cəmaat hamısı çox diqqətlə qulaq asır. Aşıq Şakir Hacıyev də çox böyük aşıq idi. Mən fikirləşdim ki, təcrübəsiz bir cavan gənc, görəsən bundan sonra ağa nə oxuyacaq burada? Tarzan da Kamil Əhmədov idi. Böyük tarzan idi, böyük müəllim idi. Saat ondan sonradır. Bu vaxta kimi məclisi Aşıq Şakir aparıb. İndi ağa da deyir, oturub qulaq asır ki, buna imkan versinlər ki, ifa eləsin.
Qurtarandan sonra Sərpaya yaxınlaşdı ki, ağa buyur. O bizə kəlmə özün çördü, dedi ki, Kamil, oradan bir çağırgah, bir do kökündə çağırgah hazırla. İnan ki, dedi Nərman müəllimin dili ilə deyirəm, bəlkə də bir iki saat ərzində, ağa iki saat çağırgah oxudu. Təsəvvür eləyin, bir muğamı iki saat oxumaq. Özdə o vaxtları yaqın yaşında bir... Yaşını da bəli, ixtiyar vaxtları idi. Çox gürültülü alqışlar oldu, çox böyük rəğbət. Aşıq Şakir dedi, özü gəldi, çox ona böyük pul vermişdilər. O cibində olan pulların, demək olar ki, böyük hissəsini gətirdi ağanın qavalının üstünə tökdü. Nərman bəli, xoş gəlib ona. Xoş gəlib, əlbəlki. Siz düşünürsünüz ki, Azərbaycan muğamının sözlə deyiləsi döyür. Çox böyük sənətkar olub, böyük pedagog olub. Həm onun pedagoji fəaliyyəti, həm də ki, ifaları bugünkü gündə də hələ bəlkə də gələcək nəsil üçün də öyrənə biləcək. Elədir. Daha bir görüş. Məktəbdə yetirmələrinizdən danışdıq. Evdə necə? Yetirmələriniz var, yoxsa ki, sənətə gedən olmayıb? İnanın ki, bax, övladlarım hamısı, qızlarım da getdilər, ilin ortasından qayıtdılar. Dedilər ki, biz istəmirik. Oğlum Elşən də, bizə Elşənə təəssüflənirəm. Elşən çox böyük musiqi qabiliyyəti var və tağda ifa eləyir. O da məktəbdə oxumadı, amma özü öyrəndi. Yəni, mənim ona... Bir mizrap indiyə kimi öyrətməmişəm. Gözəl musiqi qabiliyyəti var. Tar çalır, amma bu sahə əndalizin getmədi. Mürsəl də tərcüməsidir, ingilisində tərcüməsidir. Nəvələrimdə də hələlik nəsə duymuram ki, yəni bir nəvəm bitirib musiqi məktəbin qız nəvəmdir. Görək, bəlkə o bir balaca musiqi əndalizin getsə, gedər, getməsə, hələlik özümü görmürəm. Rəşən müəllim, əsas odur ki, uşaqlar musiqi zövqünə böyüyürlər. Zövqləri var. Musiqi içində böyüyürlər. Zövqləri var, bəli. Elə bu özdə böyük uğurdu, böyük qazancdı.
Yaxşı, mənim çox təşəkkür edirəm. Efir vaxtımız imkan vermir ki, söhbətimizi biraz da genişləndirək. Yəni, söhbətə o qədər mövzu var ki, təşəkkür edirəm ki, vaxt tapdınız, gəldiniz. Çox sağ olun. Mənə qarşı olan diqqətinizə görə, əmək keçən insanlara, rəhbərliyinizə ki, məni əyalətdə olan bir sənət adamına diqqətinizi itirməmisiniz və borcumuzdur. 7 ildən sonra da məni dəvət elədiniz bu verilişə. Həmişə çox təşəkkür edirəm. Çox təşəkkür. Bütün sənətlərin şah əsəri olur və hər bir sənətkar çalışır ki, həmin kəhkəşanı fəth eləsin. Buna zəhmətlə yanaşı, Ulu Tanrının heç də hər kəsə qismət eləmədiyi fitri istedadla çatmaq, ucalmaq olur. Milli musiqimizin şah əsəri olan muğamlara, seygaha, təsnif və mahnılara məhəbbət əsas şərtdir. Daxilən gələn səs ruhun həm nəğməsidir, həm də ağrısı. Görün bir əsl sənətkar nələri yaşamalıdır ki, bir-birinə əks olan iki qüvvəni daxilində qovuşdurub, nəticədə əsrlərin və nəsillərin yaşadığı sənət əsəri yaratsın. Bəli, bu da bir sənətkar ömrünün görünən və yaşanan anlarının qoşa xronikası, tar səsidir. Yox, əslində bu səs Rövşən Zamanovun qəlbindən gələn və tarın incə telinə sığal çəkən barmaqlarından süzülən musiqidir. Əbədi və daim olsun. Bunu arzuluruq sənətkarımıza, əziz dinləyicilər, elə sizin də adınızdan. Verişin müəllifi Dilşad Tahirqızı və rejissoru Ülviyə Zamanlı. Sağ olun, sağlıqla qalın. Daha bir görüşədək.